Salam YouTube, qrafon gördüyünüz kimi bu fərqli məkanda da olsa, amma onlayndır. Aparıcınız mən Banım Günel, yenə də texnoloji xəbərlər toplayıb sizin görüşünüzə gəldim. Təbii ki, mən tək deyiləm, bunun üzərində bir komanda çalışır. Onlara da təşəkkür edirəm. Yenə deyirəm, isti yay günlərində, yay fəslinin qızmar bir günündə görüşürük. Belə bir fərqli məkanda bir daha vurğuluyum. Yay fəslidir, təbii ki, bol enerji, istirahət tələb edən bir fəsildir. Təbiət, dəniz, ümumiyyətlə, bütünlüklə hamısı təbii ki, gözəldir. Amma bu mövsüm hardasa belə demək olar ki, texnoloji aləm üçün bir qədər durğunluq dövrüdür. Yəni, bunu desəm yanılmaram. Amma buna baxmayaraq biz yenə də dayanmırıq və çalışırıq ki, axtarışda olaq məhz sizin üçün. Siz nə etməlisiniz? Abunə olmayanlar xüsusilə, təbii ki, sözüm sizədir. Abunə olun mütləq. Biz necə ki, sizin üçün çalışırıq, siz də bir zəhmət. Bizə abunə olun, izləyin ki, texnoloji aləmdə baş verən yeniliklərdən xəbərdar olasınız. Like qoyursunuz, kommentlərdə fikirlərinizi yazırsınız, yəni. Bu bizə həm də belə deyək də enerji verir, xoş əhval verir və sizin üçün çalışmağa biraz da belə deyək güc verir. Belədirsə, mən də başlayayım. Öncə Mediatekə görə sevinməyə dəyər. Şirkət artıq 3 tüp dalbadal mobil prosesor satışına görə liderliyi özündə saxlaya bilir. Cədvələ baxanda bilmək olur ki, Mediatek bu uğruna görə Huawei-yə qarşı ABŞ sanksiyalarına minnətdar olmalıdır. Keçən il Huawei-in HiSilicon şirkəti qlobal satış bazarının 11%-ni itirmişdi. Bu zaman intervalında isə Mediatekin gəliri 10% artdı. Amma Facebook deyəsən maraqlı nəsə hazırlamağı düşünür. Gələn il bazara tam fərqli, qeyri-adi bir ağıllı saat təqdim olunacaq. Bu gadjetlərin hazırlanmasına Facebook milyard dollar xərcləyib. Fitness elementlərindən başqa bu saatda 2 kamera, çıxarıla bilən displey və əlbəttə ki, LTE modulu. Amma çox maraqlıdır ki, niyə 5G yox? Əgər bu gadjetlərin yaradılmasında əsas ideya bütün smartfon istifadəçilərini belə super-puper saatlara keçirməkdirsə, nəyə görə 5G əvəzinə LTE seçilib? Bəli, Facebook isə həmin bu saatları 400 dollardan satışa çıxarmağı düşünür. Yəni, ilkin satış məbləği 400 dollardan başlayacaq. Düzünü desəm, bu ideyanın nə qədər irəli gedəcəyinə mən biraz şübhə ilə yanaşıram. Təbii ki, bu mənim subyektiv fikrimdir. Amma sonda görəcəyik nə baş verəcək, nəticə necə olacaq. Sadəcə burada heyfsləndiyim məqam odur ki, heyf o milyard dollarlara, heyf milyard dollar bu layihə üçün sərf olunacaq. Əslində, şirkətin belə deyək, problemi odur ki, hələ də öz istifadəçilərinin nə istədiyini ayırd eləyə bilmir. Yəqin ki, unutmamısınız ki, Samsung bu il özünün super AMD qrafikalı Exynos 2200 prosesoru ilə partlayış etməyi düşünür. Bu çip ətrafında çoxlu fantastik miflər gəzir, amma deyəsən onlardan biri öz təsdiqini tapdı. Oyun sahəsində bu çip Super A14 Bionic prosesorundan bəzən 2 dəfəyə kimi məhsullar olacaq. Apple-dan olan A14 Bionic'in dünya çip bazarında rəqibi olmayan bir prosesor olduğunu hamı bilir. Yəni, Apple prosesor düzəldə bilir. Əgər Samsung bu prosesora yaxın bir çip düzəldə bilərsə, buna dünya çip bazarında inqilab demək olar. Amma bu da son deyil. Samsung bu yaxınlarda orta büdcəli smartfonlar üçün ən kompakt 50 megapiksellik foto matrisa təqdim etdi. Bu matrisa 4K, 60 FPS, Full HD, 240 FPS videoları çəkmək imkanına malikdir. Texniki cəhətdən ucuz və super bir çipdir. Bu modullu kameralar smartfon korpusundan az bayırda olacaq. Samsung bunun möcüzəli bir kamera olmasından ağız dolusu danışır. Bu barədə hələ ki bir söz demək olmaz. Ən azından həmin bu kameralı smartfonlar bazara gəlsin. Ondan sonra bunun necə bir möcüzə olacağından danışmaq olar. Bu yaxınlarda OnePlus özünün yeni Nord
CE5G smartfonunu təqdim etdi. Bu smartfonun texniki xarakteristikasını öyrənəndən sonra, yəni ona diqqət yetirəndən sonra dedim bu adi smartfondur. Amma qiymətini biləndə təəccüblü qaldım. Bu smartfonu rəqib şirkətlərin məhsulları ilə yanaşı qoyduqda, təbii ki, bu qiymətə bu smartfonun heç də pis olmadığı qərarına gəldim. Yəni, belə deyim də, bu qiymətə bu məhsul çox əladır. Nord CE5G, Redmi Note 10 Pro və Samsung A52 kimi smartfonlarla rəqabət aparacaq. Bu rəqabət üçün onda hiss olunacaq dərəcədə güclü prosesor Snapdragon 750G və yarım saata tam zaryadkası olan akkumulatoru var. Korpusu Samsungda olduğu kimi tam plastikdəndir, amma Samsunga nisbətən nazik və yüngüldür. Display 90 Hz yenə də Samsungda olan kimidir. Xiaomi'dən fərqli olaraq isə bu smartfonlarda Always On funksiyası var. Baxmayaraq ki, Xiaomi'də display 120 Hz-dir. OnePlus proşivkası isə istənilən halda daha stabil işləyir. Bir sözlə, bu smartfon yazılarda super bir gadjetdir. Yenə də bu smartfonun A52 və Note 10 Pro-dan nə qədər yaxşı olub-olmamasını isə zaman göstərəcək. Bir müddət sonra yeni OnePlus Nord 2 smartfonu təqdim olunmalıdır. Bu smartfonda Dimensity Mini 200 prosesoru, 90 Hz-lik AMOLED display, Sony'dən olan 50 megapiksellik kamera olacağı deyilir. 828 modifikasiyalı smartfonun qiymətini isə $400 başlayacağı da gözlənilir. Əgər söz-söhbətlər öz təsdiqini taparsa, onda şirkətin daha bir super flagman smartfon olacaq. Bu zaman yeni və perspektivli Realme şirkəti özünün yeniliklərini təqdim edir. Bu da yeni Realme notebooku. Notebookun şəklinə qiymət verin. Amma burada mən nəsə qeyri-adi bir şey görmədim. Bu adi heç nə ilə fərqlənməyən və yəqin ki, baha olmayan bir notebookdur. Bir də Realme maraqlanır ki, Realme Pad adı bizim xoşumuza gəlir, yoxsa yox. Onu deyə bilərik ki, Realme Tab adını çox bəyənirlər istifadəçilər. Mənə isə burada bilirsiniz nə maraqlıdır. Realme-də artıq planşetlər peyda olacaq. Davam edək. Populyar Çin informatoru olan Digital Chat Station deyib ki, Realme yeni 870-ci əjdahada olan smartfon bazarı üçün hazırlayır. Dizayn cəhətdən yeni təqdim olunmuş Oppo Reno 5 smartfonlarını xatırladır. Realme deyir ki, bu onun ən gözəl, belə super ağ smartfonu olacaq, amma mən belə deməzdim, çünki onun çox az sayda ağ smartfonu var. Təbii ki, gözəllik isə subyektiv bir fikirdir. Birinə gözəl görsənən, digərinə əksinə gözəl kimi görünə bilməz. Amma əsas odur ki, cihazın super olacağına söz verilib. Bu da son deyil. Deyilənə görə yaxın vaxtlarda Realme yüngülləşdirilmiş Android Go əməliyyat sistemində işləyən və 5000 mAh akkumulatoru olan aşağı büdcəli smartfon bazara təqdim edəcək. Bu potensiallı super bir smartfondur. Bir sözlə, zəif smartfonlar üçün isə həmin bu Android Go sistemi nəfəs almaq üçün bir sistemdir. Buna görə də Google şirkətinə super bir respekt. Çünki o az təminatlı istifadəçiləri də unutmur. Apple şirkəti. Apple haqqında bu dəfə bizdə bir qədər az məlumat olacaq. Çünki demək olar ki, çoxunuz Apple-ın yeniliklərindən, eyni zamanda da yeni əməliyyat sistemlərindən xəbəriniz var, xəbərdarsınız, belə deyək. Amma bu barədə videonu izləmək istəyənlər təbii ki, bura daxil olun və həmin videonu izləyin, tanış olun. Düzdür, keçən verilişdə Zaur sizə bunu hətta canlı göstərmək istəsə də bu baş tutmadı. Çünki Apple buna icazə vermədi. Hətta buna görə bizim kanalımıza, yəni belə deyək də sağ olsunlar, strike verdilər. Və buna görə də Apple-a xüsusi dırnaq arası təşəkkürlər.
Apple bizə strike versə də, yenə də mən yeni Apple info sızıntılarını sizə təqdim edirəm. Aydın məsələdir ki, yeni iPhone-larda yeni rəng palitrası olacaq. Məlumatlara görə Samsung istehsalı olan yeni LPTO displey ancaq Pro versiyalarda olacaq. Pro versiyalarda 1 TB yaddaşın və daha mükəmməl ultra geniş obyektivin olması xəbəri də internetdə gəzir. Bunlardan başqa bütün modellərdə matrisa stabilizasiyalı kamera modullarının olması xəbəri də var. Yeni iPhone-ların akkumulyator tutumları da internetdə yayılıb. iPhone 12 Pro Max-ın akkumulyator tutumu təbii ki, bu dövrümüz üçün heç də pis deyil. Hətta belə deyərdim ki, növbəti nəsil iPhone-ların da akkumulyator tutumu 12-lərdəki kimi olarsa, pis olmaz. Bütün yeni iPhone-ların qiyməti sizin gözünüzün qabağındadır. Əgər insider bu infoları öz başından yazmış olsa belə, zənnimcə o çox da səhv etmiş olmayacaq. İndi isə Xiaomi-dən danışaq, deyəsən onlarda da artıq problemlər yaranır. Bizim TikTok səhifəmizə Xiaomi barədə belə deyək ki, negativ fikirlər yazırsınız, hətta belə deyək, sanki bütün əsəbiniz, qıcığınız bizədir, amma bir şeyi nəzərə alın ki, biz istehsalçı deyilik. Yəni həmin smartfonları biz icad etməmişik, biz onu satışa buraxmırıq. Təbii ki, hər bir smartfonda defekt və ya bir problem, hər hansı bir əməliyyat sistemində yəni bir problem ola bilər. Bu, eyni zamanda da bizim də başımıza gələ bilən bir hadisədir. Axı, biz buna görə məsuliyyət daşımırıq. Bizi günahkar nəyə üçün çıxardırsınız, əziz dostlarım? Biz sizə yalnız texnoloji yeniliklər barəsində xəbərlər çatdırmağa çalışırıq ki, siz də xəbərdar olasınız. Nəysə, əlgərəz, keçək digər xəbərlərimizə. Keçən dəfə dediyim xəbərdən sonra Xiaomi hərəkətə gəlib, yadınızdadırsa, sizə MIUI 12.5-in Çin və qlobal versiya proşifkaları ilə bağlı petisiyadan danışmışdım. Bu petisiyadan sonra Xiaomi bu ayın sonuna kimi bütün problemlərin proşifkanın yeni versiya ilə həll olacağını deyir. Buna isə çox inanmaq istəyərdim. Kör nə istəyər? 2 göz, uzaqbaşı 4 göz Mercedes. Bu problemlərə baxmayaraq Xiaomi bütün istiqamətlərdə kök buraxmaq istəyir. Onlar bizi yeni texnoloji yeniliklərlə təəccübləndirməyə çalışırlar. Xiaomi avtomobil bazarından başqa yarım keçiricilərin bazarına girməyi düşünür. Yəni prosesorların istehsalına. Bu həftə Xiaomi-nin çip istehsalı üzrə mütəxəssislərə ehtiyac olması barədə xəbər yayıldı. 4 il bundan qabaq onlarda bu alınmamışdı, çünki çox tələsərək rəqabət qabiliyyətli məhsul istehsalı onlarda alınmadı. Bu dəfə onlar tələsməyə fikirləşmir. İlk öncə onlar işini bilən mühəndislər komandası yaratmağı düşünür. Daha sonra öz ideyalarının lisenziyalaşmasını, daha sonra isə SO prosesor və periferiya elementlərini istehsal edəcəklər. Bu işlərdə uğur qazandıqdan sonra isə onlar özlərinin mobil prosesor istehsalı barədə düşünəcəklər. Təbii ki, bu da çox düzgün, doğru addımdır. Çünki bazarın ən böyük oyunçuları öz prosesorları ilə smartfonlar təqdim etməyə çalışırlar. Və nəzərə alın ki, Xiaomi bazarın ən böyük oyunçusuna çoxdan çevrilib. Şirkət bir neçə dəfə özü haqda dünyaya səs salıb. İlk Mi Mix istehsalında da yeni Mi Mix Fold qatlanan smartfonlarının istehsalında və özünün ən texnoloji smartfonları olan Mi 11 Ultraların istehsalında da Xiaomi özünün texnogigant olmasını sübut edib. Xiaomi bu məhsullarla da dayanmır. Xiaomi öz ideyalarını təbii ki, inkişaf etdirməyə, yeni smartfonlar təqdim etməyə, yeniliklərlə müştərilərini sevindirməyi bacarır və bundan belə də bu haqda yenə də düşünür, dayanmır. Həmin bu yenilikdən biri də düşünürəm ki, yəni gəzən söhbətlərə görə payız fəslində təqdim olunacaq. Bu bəlkə də bir qədər də tez də ola bilər. Çünki bu cihaz artıq sertifikasiyadan keçib. Bu cihazın əsas yeri isə ekran altına yerləşdirilən frontal kamera olacaq. Bu texnologiyanın maksimum keyfiyyətli olması sözdə verilib. Bunlardan başqa 120 Watt kabelli 70 Wattlıq kabelsiz zaryadkanın da olması xəbəri info sızıntılarda var. Ola da bilər ki, Mi Mix Fold smartfonlarında olan maye linza da yeni Mi Mix 4 smartfonlarına da tətbiq olunsun. Bunlardan başqa ultra wide band
təchizatı olması da nəzərdə tutulur. Bu texnologiyadan Apple iPhone-larda istifadə edir. Yeni AirTag-lər bu texnologiya vasitəsilə iPhone-lara bağlanır. Zənnimcə Xiaomi tam funksional ekosistem yaratmağı düşünür. Yəni ki, Huawei Harmony OS, Apple iOS sistemlərində olan ekosistem kimi ultra wideband Xiaomi-yə bu işdə əla kömək edəcək. Bəli, vaxt vədə yetişdi. Yəni sağollaşmaq zamanıdır. Çox təəssüf ki, əziz YouTube dostlarım, gedirik ki, yenə gələk, texnoloji xəbərlər toplayıb görüşünüzə gələk. Abunə olan dostlarım, like gözləyirik sizdən. Biz sizin üçün çalışırıq. Bir zəhmət siz də bizə like-ınızı qıyın. Abunə olmayan dostlarım isə lütfən abunə olun ki, bütün texnoloji yeniliklərdən xəbərdar olasınız. Yəni biz öz bu yayın isti günlərində istirahətimizdən zaman ayırıb sizin üçün təbii ki, sevə-sevə edirik bunu, amma zaman ayırıb xəbər toplayırıq və sizə çatdırırıqsa, siz də bir zəhmət bizə like qoyun. Abunə olmayanlar abunə olun bizə, yolunuzu gözləyəcəyik. Və hələlik sağollaşıram. Gedirik ki, bir daha deyirəm, yenə gələk. İnşallah Allah amanında olun. Görüşərik.